Ölkə gündəmini siyasi proseslərin zəbt etdiyi bir dönəmdə diqqətinizi başqa bir şeyə yönətmək istəyirik. Belə ki, sentyabrın 24-ü dünyada beynəlxalq ürək günü qeyd olunub. Biz də paytaxt sakinlərinin fikirlərini öyrənmək istədik. Bu gərgin siyasi dönəmdə görəsən ürəklərindən hansı qeyri-siyasi arzular keçir? Ürəyimdən arzu keçir ki, o nəvəm bu illəri institutda daxil olub. Çox sevinmişəm. O birisi nəvəm institutu qutarmalıdır. Ona da istəyirəm. Qutarsın. Ona da sevinərəm. Arzularım budur. Balaca nəvəm də hələ çox balacadır. Səhiyyəmizin ürək xəstəliyi barəsində götürdüyü proqram belədir ki, gələcəkdə yüksək səviyyədə qulluq eləmək xalqımıza, ürəyi ağrımasın heç bir kəs. Yaxşılıq, xoşbəxtlik, sağlıq, başqa heç bir şey. Ürəyimdən azıq qan keçir. Mənim elə xoşbəxtlik, can sağlığı, sevdiklərimdən bir yerdə olmaq. Arzu edirik ki, bütün insanların ürəyi düz dönsün, heç kəsin ürəyi ağrımasın, heç nə üçün. Nə yaşayış üçün, nə sabah üçün, hamının ürəyi təmiz də olsun. Əsas budur. Həmən yoldaşım deyən sözlə, bir də mən istəyirəm ki, şuntirva nə az olsun. O keçirib əməliyyatı onun üçün. Bir il bundan qabaq şuntirva nə elədilər ürək? Hava ürəyimdən sür, azadlıq, müstəqillik. Qutlar olsun. Hamının arzularına çatmağını nəvimizə yetişdirir. Xoşbəxt olsunlar. Ancaq o arzu keçir ki, hamı sağlam olsun, heç kim xəstələnməsin. Ancaq o. Mənim arzum odur ki, məhkəmə mənim işimi yaxşı-yaxşı baxsın. Bax, bu saat bizim apartın gedirəm, qabırlar. Mən özüm müharibə etrafım. Nə işinizə baxsın? Torpaq işinə. Torpağımın zəhdirliyidir. Bugün 5 ildir mən gedib gələm məhkəməyə. Bunların bir dən hüquqlarını mənə pozurlar. Qarabağımız azad edəyək, budur arzularımız. Beynəlxalq ürək günü qeyd olunursa, onu ürəyə çox çırpınanlardan soruşsaq daha yaxşı olar. İndi biz iki dənə olun. Ürəyə çox çırpınan çox. Məsələn, oradakı qızlara bir dənə baxın, ikisi də durub şaurman qabağında. Bu saat ürəklər çırpınır ki, gedir oradan iki nəyə şaurman alır. Başqa variant nə idi? Bax, sonra bizə baxanlar. Onların da hətta ürəyə çırpınır ki, çırpınır ki, hal-hazırda onları çəkəsiz kameraya. Qonağınızın görəsən ürəyindən də keçir. Qonağınızın ürəyindən o keçir ki, hamıya can sağlığı. Çünki can sağlığı çox yaxşı. Mən o işin içindəyəm, onun üçün bilirəm ki, can sağlığı hər şeydən qabaq. Hamıya sağlamlıq, can sağlığı. Əmin amanlıq. Arzularım mənim çoxdur. Birincisi odur ki, ədalət olsun. Ümumiyyətlə dünyada, bütün ölkələrdə istəyərdim odur ki, arzularım odur ki, imkansızlar çoxdur. Onlar dəyərli insanlardır, amma abırlıdırlar və yaxud o qədər də iş qabiliyyətləri yoxdur. Amma onlar bir tövlükdə götürüləndə dəyərli şəxslərdir. Məsələn, hansı yollar varsa əllərinə milyonlar, milyardlar keçirmiş şəxslər onlara kömək eləsinlər, onları özlərini ifadə eləməyə kömək eləsinlər. Deyək ki, biri şeir yazıb, şeirlər kitabı yazıb, çap eləyə bilmir, onlara kömək eləsinlər. Biri deyək ki, ixtira eləyib, ixtiranı həyata keçirmək lazımdır, onlar həyata keçirsinlər. Arzunuz bilsən, cavanlar yaşasınlar yaxşı. Vəssalam, nə deyək? Biz orada yaşadıq, gördük dünyanı biz. Sizə sağlıq verirəm mən. Görüşmək istərdim bəli. Sevgilimlə görüşmək, başqa planlarım, olan həyata keçməsi, ümumiyyətlə, bütün arzularımın, həmçinin namını olsun həyata keçməsi. Sadəcə ürəyimdəki arzularım ki, həyata keçməyi istəyirəm, başqa heç nə. Məsələn, biri deyim də. Məsələn, biri sadəcə xoşbəxt olmaq, başqa heç nə. Baxdığım filmlərdə olan qəhrəmanlarla görüşmək keçir ürəyimdən. Məsələn, Üzüklərin Əhvəndisindəki Aragorn. Onunla görüşməyə həqiqət çox istəyirəm. Onunla bir də imza almaq istəyərdim. Sonra heç nə, ailəmlə həmişə daimi xoşbəxt yaşayım. Həyat evində yaşayıram, amma kupçamı ala bilmirəm. Dokumentlərimiz neçə vaxtdır yığılıb qalıb bələdiyyədə, bələdiyyə bizə alladır. Ora göndərir, bura göndərir, biz onu ala bilmirik. Mən istəyirəm kupçamı əlimə alım. Harasa mən qeydiyyatı olum, mən də bir vətəndaş kimi səs verim.
Mən kime ses vereceğim? Mən hiç özüm də bilmirəm. Bu saat prezidentler seçkisi gəlir. Mən kime ses vereceğim? Qeydiyyatım yoxdur mənim. Mən Azərbaycanın vətəndaşıyam. Mənim ama heç yerdə qeydiyyat, havadayam mən. Mən özümə pasport ala bilmirəm, şəxsiyyə vəsiqəsi ala bilmirəm. Mənim arzum budur. Mən də bir vətəndaş kimi gedim prezidenti səs verim. Bizim uşaqlar bizim gələcək nəsildir. Düzdür mü? Uşaqlar üçün imkanlar yaratmaq lazımdır, kızım. Uşaqlar üçün gözəl-gözəl çəmənliklər, gözəl-gözəl oyuncaqlar yerləri. Bu bulvarımız bizim çox gözəldir. Parklarımız həddindən artıq çox gözəldir. Gəl ki, bu uşaqlara şərait yoxdur. Bu kasıb küsub, bizim nəsiliyimizin 99% kasıb küsubdur da. O varlı dövlətdə adamlar uşağını götürür, xaricə aparır, imkanı var. Bu ki, imkanı olmayan adamlar çıxardır uşağını gəzdirməyə, adicə bulvarda. Kaçerin biri 2 manat, 3 manat, 5 manat. Uşaq da görür, istəyir. Birinə mindirir, obursuna qalır, baxa, baxa. Mən xaricdə çox gəzmişəm, görmüşəm. Bütün həyətlərdə, gözəl parklarda uşaqlar üçün o cür imkanlar yaranıb ki, uşaqlar çıxır, orada pisoçinklar var, orada oynayırlar. Gözəl, gözəl. Bak, bir dənə malakankadır da bizim o qorkalardır, nə bilim, o kaçeyllərdir. Onu da ki, uşaqlar ora yığışanda, elə bir ki, bilirsiniz necə, belə stalpatvareniya alınır. Uşaq uşaq üstünə qalxır. Ona görə ki, yoxdur da. Bak, qoyurlar bu skameykaları kimin üçün? Ya sevgililer oturur, ya da qoca pensionerlər. Uşaq oturmaq istəmir, uşaq qaçmaq istəyir, oynamaq. Hələ ki, çəmənliyə çıxır, gəlirlə qışqırırlar ki, olmaz, oranı tapdalamaq olmaz. Fandana yaxınlaşır, olmaz, sudur, uşaq ora düşə bilər. Ona görə ki, ən böyük arzum odur ki, bizim gələcək nəsil üçün, uşaqlarımız üçün çoxlu-çoxlu imkanlar yaransın Bakı şəhərində.